İsrailin Qəzza və Livanda ateşkəsə razılıq verməsi İranın 26 oktyabr hücumundan sonra Yahudi dövlətinə qarşı cavab tədbirləri barədə qərarına təsir edə bilər. Bu fikri İsrail Respublikasının prezidenti Məsud Pezeşkən səsləndirib. Onun sözlərinə görə İsrail yaxşı bilir ki, İrana qarşı səhv etdikləri təqdirdə darmadağın edici cavab alacaqlar. Xatırladaq ki, oktyabrın 26-sında gecə İsrail 1 oktyabr tarixli kütləvi hücuma cavab olaraq İranın hərbi obyektlərinə zərbələr endirib. İsrail müdafiə ordusu İranın müəssisələrinə, o cümlədən raket istehsalı və hava hücumundan müdafiə sistemləri obyektlərinə zərbələr endirdiyini açıqlayıb.